1995-ci il 12 noyabrda Konstitusiya günü elan olundu. Objektiv TV-nin Xalq Nədir verilişi bugün yenə də öz buraxılışını Azərbaycanın tarixi bir gününə həsr edəcək. Sualımız isə belə olacaq. 12 noyabr nə günüdür? Ya dirçəlişdir, ya qurtuluş. Din Konstitusiyada, pardon, niyət? Məlumat gün. Ay, keçirməyin. Konstitusiya günü. Ой, вы меня извините. Пока не снимайте. Не могу я. Müstəqillik günüdür. Dünənki bu bayrağımla sizi təbrik edirəm. Buyurun, suallarınız. Bayrağ günüdür. Mayın 29-da onu dəyişdirdilər. Şəhərdə soru keçirdirək. 12 noyabr nə günüdür? 12 noyabr Konstitusiya günümüz. Bilmədim. Vallah bilmirəm. Zəng edirəm. Vallah yadımdır, başım xarabdır. Üzr istəyirəm, mən istəmirəm. Şəhərdə sorğu keçirdik. 12 noyabr nə günüdür? Bilirsiniz. Bilirsiniz ya. Bilirsiniz. Bilmirəm. Mən Azərbaycanca danışa bilmirəm. Rusça soruşarsanız mən deyərdim. Amma Azərbaycanca danışa bilmirəm. 12 noyabr. 12 noyabr günü. Sen de sorgu geçiyor. Yok yok ben. Oy. Vallahi bilmiyorum. 12 noyabr Konstitusiya günü. Bilmiyorum. 12 noyabr bilmiyorum. Ne için bilmiyorum. Ne için bilmiyorum. Ne günü? 12 noyabr ne günü? Bilmiyorum. 12 noyabr bilmiyorum. Bəli. 12 noyabr nə günüdür? Bilmiyorum, nə deyim. Bilmiyorum. 12 noyabr mən dəqiq bilmirəm. Yəni deyərəm bir dəfə səhv olar. Ona görə yəni deməsəm yaxşıdır. Siz hansı gün kimi bilirsiniz? Təxmini bilmirəm. Nəsə belə dirçəliş gününə əlaqədar deyəsən. Я думаю, что завтра должен быть день Конституции или что-то в этом роде. Bilmir. Konstitusiya günü. 12 noyabr. Bilmirəm nə gündür. Bilmirəm. 12 noyabr nədir? Bilmirəm. 12 noyabr müstəqillik günü. 12 noyabr milli dirçəliş günü. 12 noyabr bayraq günüdür. 12 noyabr bilmirəm. Yalnız. Konstitusiya. Nə günüdür? Bu gün? 12 noyabr. 12 noyabr. Necə? Nə günüdür? Bu gün mənim ad günümdür. Necə eşitmirəm mən. 12 noyabr bəs nə gündür? Bilmirəm xanım, bilmirəm. Bilmirəm. Yox, mən də bilmirəm. Konstitusiya gündür. 12 noyabr. Bilmirik valla.